May ayının 14'ü güneşli cemaat için hoş, güzel haber var. Yeni atılacak güneşli mumumuzu güneşli cemaat için hediye edilir. Hürmetli güneşli sakinleri, dostlar, kardeşler, buyurup bizim molla tanış olabilirler. Çok güzel, değerli, bütün standartlara uygun geyimlerle uşak, böyük, kadın, her bir kesi sevindirecek geyimlerle temin olunacaktır. İlk önce bütün güneşli cemaatini tebrik ederim. Allah çok xeyir versin. Əziz Günəşli sakinləri, mən də sizlərin hər birini salamlayıram, hər birinizi təbrik edirəm. Bu rahatçılığı, bu gözəlliyi bizə bəxş eləyən bizim çox dəyərli dostlarımıza, iş adamlarına çox təşəkkür edirəm ki, yeni Günəşli günü gündən günəşlənir, gözəlləşir. Allah bu ocağı yurub qurub yaradan insanları var etsin. Bu da Günəşli sakinləri üçün bir gözəllikdir. Ona görə ki, burada bütün ticarət mərkəzində, Günəşli molda və ucuzluq, amma keyfiyyətcə çok yüksek olan bütün uşaqlarımızın sevindirmək üçün kişi geyimləri, qadın geyimləri və bütün insanların könlünü oxşayan istər ətriyyat, istər bütün gözəlliklər buradadır. Yolunuzu Günəşli ucuzluqdan salın. Adı ucuzluq ama çok keyfiyyətli bir ünvandır. Var olun, Allah Günəşlimizdən daim o yanan güneşi heç vaxt söndürməsin. Sağ olun. Bizi bu güzel ünvanda karşılayan, bize çok büyük hürmet, məhəbbətlə bir xanım kimi değer veren güzel xanım Zümrüt xanım. Buyurun, buranın çok əziyyətini siz çəkmisiniz. Yəqin ki, qəlbiniz, gönlünüz doludur. Bütün personala, bütün xanımlarımıza gözəllik arzu edirəm. Allah bütün Azərbaycan xanımlarını bütün xoşbəxtliklə sevindirsin. Ruzunuz bol olsun, qazancınız bol olsun, yığıb yığışdıra bilməyəsiniz. Buyur. Teşekkür ederim Natif Bey söz verdiğinize göre. Ben de ki burada əziyyət çeken bütün iş yoldaşlarıma hamısından çok sağ ol deyirəm. Bu kızların hamısının burada zəhməti oldu, əziyyəti oldu. Başta müdiriyyətim olmaqla onları təbrik edirəm. İnşallah əziyyətləri yerdə qalmasın. Bol ruzu arzulayıram hər bir xanıma, hər bir işçiyə. Yəni qurban Allaha bizi üzü qara eləməsində, yəni həm Allah qarşısında, həm də müdiriyyət qarşısında bütün Günəşli sakinlərini, bütün ümumiyyətlə Bakı sakinlərini hamısını Günəş molda gözləyirəm. Gözəl mallarımız var. Bəy üçün, xanım üçün, uşaq üçün nə lazımsa bizdə gəlib əldə edib seçib gedə bilərsiniz. Bu gözəl kollektivimiz də sizi qarşılayacaq və gülə-gülə də yola salacaqlar. Bu qədər. Ne güzel, ne güzel. Allah hayır versin. Amin, amin, amin. Gelenler de çok sağ olsunlar. Teşekkür edirik ki sahibler, hürmet koyup gelibler. Ben inanıram ki bayağı kardeş dedi buranı yığıp yıksırabilmeyeceksiniz inşallah. İnşallah. Herkesin əziyyəti, zəhməti yerdə qalmasın. Biz de Seda Televizyası kollektivi olarak size uğurlar arzulayırıq. Teşekkürler. İnşallah bol uğurlarınız olsun. Amin. Siz de teşekkür edirik ki gelmişsiniz, əziyyət çekmişsiniz. Sağ ol. Bir iki kəlmə nə deyə bilərsiniz bu dükan barədə? Danışmış. Yok bir şey yok. Maşallah her cürə çeşid var. İstər böyüklər üçün, istər uşaqlar üçün, istər alt geyimləri uşaq üçün, böyüklər üçün. Təzə açılmış bu dükana Allah xeyir versin. İnşallah buradan bol xeyir götürsünlər bunların sahibləri. Yeri sakinlər də ucuz mallarla sevinsinlər. Yani bura Günəşlidir. Bura bütün marşrutlar gəlir. İstəyən hər bir kəs üçün çox yaxın əl çatan bir yerdir bura.
Sədat TV nə desən? Qavalını. Salam, salam. Baş üstə, baş üstə. Buyurun. Mənə görə bir qolluq. Sağ ol. Söz Allah edin. can sağlığı versin, uzun ömür. Allah pazarımızı versin. Amin, amin. Ana hoş gelmişik. Hamının gözü aydın olsun. Böyle bir güzel dükkanlar açılıp hamı için her çatan bir yer bura. Hamı için. Sağ ol, Aksakal. Sağ ol, sağ ol, sağ ol, sağ ol. Şəhərdə olsun, şəhərdə olsun. Bismillahirrahmanirrahim. Hörmətli millət, hörmətli xalq, xoş gəlmisiniz. Sizi salamlayırıq. Bu gün Əşmolun açılışı ilə bağlı hamımız xoş gəlmisiniz. Sizə gözəl ticarət, ucuz qiymətlə xidmətinizdəyik. Allah hamımızın köməyiniz olsun. Uğurlu, bərəkətli, xeyirli olsun. Allah bizi utandırmasın. Allah'ın izinlə bu axırıncı yox, axarıncı olsun. Xoş gəlmisiniz. Allah hamımızdan razı olsun. Təşəkkür edirəm. Minnətdaram.